Stoa seyə nəzər salaq 1799-1804 illərdə Alman təbiətşünası Aleksandr Humboldt bu materikdə yerləşən alpl dağlarını, orada yerləşən vulkanları öyrənmiş, Ornik və Amazon düzənliklərində bir çox tədqiqatlar aparmış və cəli filmin inkişafına öz töflərini vermişdir. Həmin bu materik 3 zəhlmişdə yerləşir. Bitki və heyvan cəlivisin əsasına qoymuş Humboldt ilk dəfə olaraq bu materikdəki dağlarda bitki örtünün şaquli zonlandığı üzrə dəyişməsini müşahidə etmişdir. Ə, stolsa sualımıza nəzər salaq. Sualda belə verilir ki, sözü gedən materik hansıdır? Ümumiyyətlə burada yerləşən relif xəritəyə nəzər alsaq, Ant Dağlarını, ordakı vulkanları, Orinoko və Amazon düzənliklər və eyni zamanda materikin 3 yarımkəra yerləşdiyini nəzərə alsaq, bu materik e, Cənubi Amerika olacaq. Ümumiyyətlə Alexander Humboldt şimali və cənubi Amerikada tədqiqatlar aparmışdır. E, amma burada verilənləri nəzərə alaraqdan həm bu materik şimal Amerika yox, e, cənubi Amerika olduğunu müəyyən etmiş olub.